Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Vel âgibetu lil muttakîn. Ve salatu ve selamu ala seyyidil mursalîn. Habibina ve habibi ilahil alemin. Abil Gâsimil Mustafa Muhammed sallallahu aleyhi ve alihi. Ve ala ehli beytihi tayyibine tahirin. Ellezîne hum imâduddîni ve esâsuh. ولعن الدائم على أعدائه مجمعين الذين هم أصل الضلال ورأسوه قال الله الحكيم في كتابه الكريم أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم وإذ قلتم وإذ قتلتم نفسا فادارأتم فيها والله مخرج ما كنتم تكتمون صدق الله العلي العظيم Allahumma salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Allahumma kun li valiyyikal Hujjat ibn al-Hasan salavatuka alayhi ve ala abaih fi hazihi sa'ati ve fi kulli sa'ah valiyyan ve hafizan ve qaidan ve nasira ve dalilan ve ayna hatta tuskinahu arzaka tawa'ah وتمثيه فيها طويلا برحمتك يا أرحم الراحمين اللهم صل على محمد وآل محمد Aziz Hazreti Zehra TV izleyicileri, sizin her birinizi Allah'ın salamıyla salamlıyoruz. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu. Allah Tebareke ve Teala tutduğunuz oruçlarınızı âli dərəcədə qəbul eləsin. Allah təbarəkə və təala oruç tutanlara nə ki əcir verəcəkdir, Allah təbarəkə və təala onun əcrini bizlərə də şamil eləsin. Allah təbarəkə və təala bu mübarək ayımızın hörmətinə bizi öz rəhmətindən, öz bərəkətindən binəsib eləməsin. Ağamız, Mövlamız, Sahibəz-Zaman əleyhissalamın Allah zuhurunu acil eləsin. Ən böyük bərəkət İmam Zaman əleyhissalam zuhur elədiyi gün olacaqdır. Allah o bərəkətli günün gəlişini tezləşdirsin. Çünki bütün varlıq aləmi, yer kürəsi bərəkətlə dolacaq. Ağamızın zuhurunu Allah acil eləsin. Mövzumuz dünənki bəhsimizdə də insanın özünün, ailəsinin, evinin bərəkətinin artmasından bağlı idi. Bir neçə kəlmə dünənləri siz əzizlərin xidmətinə bu barədə çatdırdıq və bu gün də həmin mövzumuzun davamını davam eləyəcəyik. Çünki vaxtımız biraz məhdud olduğuna görə mövzunu tam şəkildə çatdıra bilmədiyimizə görə və ona görə də bu gün də həmin mövzumuzun davamını davam eləyəcəyik və Peyğəmbər və Ali Peyğəmbərin tövsiyələri var. İnsanın ruzisinin bərəkətli olmasına, insanın evinin bərəkətli olması üçün onlar bizim həkimlərimizdir. Onlar bizim təbiblərimizdir. Biz xəstələndiyimiz zaman mənəvi xəstəliklərimizə bizim şəfa verən Allahdır. Necə ki, Allah Quran-ı Kərimdə buyurur ki, Allah fihi şifaun. Quranda şəfa var. Eləcə də Peyğəmbərimiz haqqında Həzrət Əli Aleyhisselam buyurur ki, o, əyək üstə gəzən təbib idi. Xəstələrini yerindəcə müalicə edib sağaldırdı. Yəni, ilahi kəlmələrlə, Allahın sözlərinlə insanlara dərman olurdu. Eləcə də, ona görə də bu günləri Peyğəmbərimizdən, Əhl-i Beytimizdən bizə rivayət olunan hədislər bizim dərdlərimizin dərmanıdır. Bəzən biz müəyyən problemlərimizdə çarə tapa bilmirik ona görə ki, biz Peyğəmbərimizin və Əhl-i Beytin sözlərinə əməl eləmirik, istifadə eləmirik. Allah Teala bəzən razılığını bizim ən aşağı saydığımız şeylərin içində qoyur. Allah Teala bəzən bərəkətini bizim önəmsəmədiyimiz şeylərin içində qoyur. Bəzən biz onlara çox elə əhəmiyyət vermirik, amma Allahın bəlkə də ən böyük bərəkəti elə onun içindədir. Peyğəmbərimizdən hədisdə gəlir ki, evlərinizin
mənzillərinizin bərəkət tapması üçün evlərinizə daxil olduqda evinizə salam verin. Evə gidin, evə və evin əhlinə salam verin. Denən Əssəlamu əleykum və rəhmətullahi və bərəkatuh. Allahın salamı, bərəkəti olsun. Ey bu evin əhli denən. Sağ ayağından gir və evə salam verin. Allah Peyğəmbərimiz buyurur ki, kim bu işi görsə, hər dəfə evinə girəndə evinə salam versə, Allah onun mənzilinə bərəkət gətirər. Niyə? Ona görə ki, Əs-Səlam Allah Tebareke ve Teala'nın adlarından, sifətlərindən biridir. Allah 99 adından biri salamdır. Salam nə deməkdir? Sülh, əmin-amanlıq, bərəkət. Ona görə Peyğəmbərimiz buyurur ki, evlərinizə daxil olduqda Allah'ın sülhünü, əmin-amanlığını, bərəkətini evlərinizin əhlinə arzulayın. Bu evinizin bərəkətli olmasına səbəb olar. Sonra hədisdə gəlir ki, İmam Cəfər Sadiq əleyhissalam hədisi öz babası Həzrət Əlidən gətirir. Əli əleyhissalam da hədisi Peyğəmbərdən gətirir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem'den nakledi ki Hazreti Ali aleyhisselam ellemeni Resulullah sallallahu aleyhi ve alihi ve sellem Peygamber bana bir edep öğretti. Hazreti Ali aleyhisselam buyurur. Ne edebi? Azizler bazen insan təzə paltar alanda əhəmiyyət vermir. Ama dinimizde her bir şeyin hakkında, her bir əməlin hakkında ya bir ayə gəlmişdi, ya bir hədislə onunla bağlı hökmən vurğulanmışdı. Biz təzə paltar alanda əhəmiyyət vermirik, amma təzə paltar geyinməyin duası var. Bəzən əgər istəyirsənsə ki, o paltar sənə bərəkət gətirsin, istəyirsənsə o paltar bərəkətli olsun, o duanı oxuyub geyinsən o paltarı əyninə, Allah sən o geyindiyin paltara bərəkət verər. Siz də dediyimi təsdiqləyərsiniz ki, bu günləri insanlar çox paltar alır, amma hamısı o paltarların tez demək olar ki, aradan gedir. Keyfiyyəti yoxdur sanki. Amma qədimdə cəmaat az paltar alırdılar, amma paltarları çox bərəkətli olurdu. Çünki o bu dualara əməl edirdilər. Bəlkə də bu sadə gəlir, amma İmam Əli əleyhissalam buyurdu ki, Peyğəmbər mənə öyrətdi. Əgər bu lazımlı şey olmasaydı, Peyğəmbər sallallahu aleyhi və aleyh bunu Həzrət Əli əleyhissalama öyrətməzdi. Öyrətdi ki, mənə Peyğəmbərimiz İzə ləbistu səvbən cədidən ən əqul. Dedi, ya Əli, haçan nə zaman əyninə bir təzə paltar giyinsən, belə dinən. Elhamdülillahillazi kəsani minəl libasi. Həmd olsun o Allaha ki, mənə gözəl libas geyindirdi. Yəni, o libasın da ruzisini yetirən Allahdır. O libası sənə geyindirən Allahdır. Mənə libas geyindirən Allaha həmd olsun. Mə ətəcəmməlu bihi finnas. Həmd olsun Allaha ki, bu libası geyinməklə məni insanlar içində zinətləndirdi, gözəlləşdirdi. O, atalarımızın da bir sözü var, deyir, gözəllik ondu, dokuzu dondu. Həmd olsun o Allaha ki, insanlar içində məni bu gözəl libasla zinətləndirdi. Allahümme cəlhə siyabə bərəkətin. Görün nə gözəldir. Allahım, bu paltarı mənim üçün bərəkətli paltar qərar verir. Əsafiha limərzatik. Allah bu paltarı əynimə giyinəndə o qədər bərəkətli elə ki, geyinim əynimə Allah sənin işlərinin dalından gedim. Sənin yolunda səy göstərim bu paltarla. Sonra buyurur ki, Və'mur fiha məsacidikə. Allahım bu paltarla geyinim paltarı, gedim sənin məscidlərini abad edeyim. Nə cür abad edeyim? Peyğəmbərimiz hədisdə, daha doğrusu Allah Tebareke ve Teala Kur'an-ı Kerim'de buyurur ki, Huzu zinətəkum inde kulli məscid. Zinətinizi, bütün zinətlərinizi gedin məscidlərdə qərar verin. Gedin məscidləri zinətləndirin. İnsan məscidi nə ilə zinətləndirər? Mömin məscidə gedəndə ən gözəl paltarını deyir, geyinsin, getsin. İmam Əli Aleyhisselam da buyurur ki, Allahım, mənim bu paltarıma, təzə geyindiyim paltarıma bərəkət ver. Sənin yolunda çalışım və bu paltarla sənin məscidlərini gedim ziyarət edeyim. Nə gözəl. Bu duanı eləsən hər dəfə əyninə bir təzə paltar geyinəndə Allah Tebareke ve Teala sənin geyindiyin o paltarına bərəkət verər.
Sonra hədisdə gəlir İmam Zeynalabdin əleyhissəlamdan ki, İmam Zeynalabdin əleyhissəlam buyurur ki, İzə vəzə ət-təam beynə yədey, o zaman ki gətirib qarşına bir yemək qoydular sənin yeməyə. Qalə, Allahümme həzə minkə və fəzlikə və ətəkə denən ki, bu kısa bir duadır. Haçan evdə qarşına bir yemək gətirdilər, qoydular. Denən Allahümme həzə minkə. Allah bu səndəndir. Bu süfrəmdəki çörəyi sən göndərdin. Və fəzlikə sənin fəzlindəndir. Və ətəikə Allah sənin ətan bəxşişindir. Fəbariklənə fihi. Allahım sən özün bu yeməkdə bizim üçün və ailəmiz üçün bərəkət qərar verginən. Bu duaların hər birinin həyatımızda təsiri var. Əgər biz bu dualarla, bərəkət dualarından, hər yemək yeyəndə, paltar geyinəndə təsəvvür edin ki, Allah bütün həyatımızı bərəkətli qərar verər və bərəkətə çevirər. Biz keçən günün söhbətimizdə sədəqənin də insanın həyatına bərəkət gətirməsindən danışdıq. Amma Allah Teala bu gün bir başqa ayə deyəcəm sədaqə ilə bağlı. Görün Allah Tebarək ve Teala nə deyir? Bismillahirrahmanirrahim. Men zellezi yuqrizullaha qardan hasana feyuzaifahu lehu ezafen kasira. Kimdir Allah'a borç veren? Var içinizdə Allah deyir mənə borç veren. Kim mənə borç verer? Borc istəyirəm deyir Allah. Çox təəccüblü bir sözdür. Ayədir. Allah deyir içinizdə mənə bir borç veren olar mı? Ay bəndələrim, borc istəyirəm sizdən, mənə borc verin. Fəyuzaifəhu ləhu əzafən kəsirətən. Kim mənə borc versə, Allah buyurur, mən onun borcunu qat-qat artıqlamasından qaytaracağım. Ay Allah, axı sənin heç nəyə ehtiyacın yoxdur. Ay Allah, sənin borcama ehtiyacın var. Allah buyurur ki, əgər bir fəqir olan mömin bəndəm, bir fəqir mömin bəndəmə kim aparıb sədəqə versə, mən onu borc götürürəm. O adam elə bil mənə borc veribdir. Və mən o fəqirin əvəzinə, mən onun borcunu mən özüm qaytaracağım, özü də əzafən kəsirən, neçə qatda artığımla qaytaracağım. Nə gözəldir, qardaşlar, sədəqə verəndə bu ayəni gözümüzün qabağına gətirək. Allah bərəkət gətirəcəkdir. Allah sədəqə verəndə bir fəqirə, onun sənə nə deməsini gözləmə, sənə təşəkkür eləsin, getsin orada burada danışsın ki, məsəl üçün, bu nə yaxşı insandır, əli açıq insandır deyə vermə. Elə sədəqələrin əcri, savabı yox olub, put olub gedər. Sən sədəqə verəndə denən Allah sağ verirəm bunu. Sənə borc verirəm. Sən özün deyibsən ki, kim mənə bir borc versə, mən onun ruzisini artırıb bərəkət qataram, bərəkət gətirərəm. Allah Təbarək və Teala bizi bu cürə gözəl əməllərə çağırır. Və Allah buyur ki, sizin bərəkətinizi artıraram. Sonra İmam Peyğəmbər sallallahu aleyhi ve aleyhi ve sellem hədisi İmam Sadiq aleyhisselam Peyğəmbərimizdən nəql edir ki, o evdə ki, xeyir işlər görərlər, o evdə ki, xeyir əməllərlə məşğul olarlar, Allah Teala o evə bərəkət gətirər. O evdə ki, xeyir əməllərlə məşğul olarlar, mənası budur ki, o evdə namaz qılarlar, o evdə Quran oxuyarlar. O evdə Allahın dini üçün hansısa xeyir işləri məsləhət məşvərət edirlər. O evlərdə ki, insanların xeyirxahlığına, insanların rifahının yaxşılaşmasına məsləhətlər verərlər. Allah Təbarək və Teala o evin əhlinə bərəkət nazil edir. Sonra hədis gəlir İmam Cəfər Sadiq əleyhissəlamdan ki, İmam Cəfər Sadiq əleyhissəlam da İmam Zeynalabdin əleyhissalamdan hədisi gətirir ki, Allah Təbarək və Teala hamımıza həccə getməyin ruzisini, bərəkətini versin. Əzizlər, həccə getmək insanın həyatına bərəkət gətirər. Özü də çox bərəkət gətirər. Necə ki, Allah Quran-ı Kərimdə buyurur ki, İnnə əvvələ beytin əl-Bəkkə, Allahın yanında ən birinci tikilmiş ev Məkkə şəhəridir. Və Allah oranı mübarəkən Quranın ayəsidir. Allah Təbarək və Teala oranı bərəkətli qərar vermişdir. Mübarək qərar vermişdir. Və mən söhbətimin əvvəlində bir ayəni dedim sizə. Onun haqqında istəyirəm bir neçə kəlmə sizə deyəm. Əzizlər, Bəni İsrail
qövmündən Musa peyğəmbərin dövründə Bəni İsrail qövmündən bir iki nəfər əmoğluydular. Bunlardan biri alim idi, təqvalı idi, zahid idi və gözəl insan idi. Digəri isə günahkar idi və fasik idi və paxıl idi. Bunlar ikisi də bir qadını elçi göndərib istəyirlər. Qadın Qubsi əmoğluya ailə qurmaq üçün razılıq bildirir ki, mən ona gedərəm. Həmin o alim olana, təqvalı olana razılıq bildirir və Qubsi əmi oğlu qısqanclıqdan, Qubsi əmi oğlu həsəddən niyə o qadın ona etina elədi, ona ərə getməyə razılıq bildirdi, mənə ərə getmədi deyə əmisi oğlunu gəlir qətl eləyir. Musa peyğəmbərin dövründə baş vermiş bir hadisədir və Quran-ı Kərimdə Allah Təbarəkə və Teala bu ayəyə, bu hadisəyə xüsusi bir yer ayrılmışdı və elə Bəqərə surəsinin də adını Allah elə ona görə Bəqərə qoymuşdu. Bəqərə inək deməkdir. Öldürür və öldürəndən sonra həmin bu insan gətirir Musa əleyhissalamın yanına qoyur, başlayır ağlamağa ki, əmim oğlunu öldürdülər. Musa əleyhissalam deyir, kim öldürdü deyə bilmirəm. Gəldim ki, öldürüblər və yerdə qalıbdır. Bu o qədər gözəl və təqvalı insan idi ki, dünyasını dəyişən. Bütün Bəni İsrail buna çox üzülür. Bütün Bəni İsrail tayfası hamı bir-birinə dəyir, hamı qəmlənir ki, bu ömründə bir kəsə pislik eləməzdi. Heç kəsin nə dilindən, nə əlindən heç kəs bunun zərər görməzdi. Bunu kim qətlə yetiribdi? Bu məsələ çox böyüyür və çox bu məsələ böyüdükcə Allah Təbarəkə və Teala Musa peyğəmbərə vəhy eləyir. Allah Quran-ı Kərimdə buyurur ki, ey Musa, o qatili tapmaq istəyirlərsə də onlara denən ki, inək kəssinlər. Təsəvvürünüzə yatırın, qardaşlar. Allah deyir ki, onlara denən inək kəssinlər. Musa Peyğəmbər deyəndə ki, İnnallaha ya'murukum en tezbahu bagara, Allah sizə inək kəsməyi əmr edir. Hazreti Musa Aleyhisselam'a dedilər ki, Ey Musa, bizi məsxərəyə, bizi lağa mı qoyubsan? Biz burada qatil axtarırıq, sən bizə deyirsən, gedin inək kəsin. Musa Peyğəmbər dedi ki, Allaha sığınıram, məsxərə eləyib cahil olanlardan olmaqdan. Məsxərəni lağı cahil insanlar eləyər. Mömin heç vaxt lağ eləməz. Mömin heç vaxt heç kimi məsxərəyə qoymaz. Dedilər ki, Allaha denən bizə desin, o nə cür inəkdir? Allah buyurdu ki, ey Musa, onlara denən ki, o bir dənə inəkdir ki, tünd sarıdır. Baxan insanlar onun rənginə xoşhal olar. Yəni, baxanları rəngi cəlb edir və insanda xoşhallıq, xoş əhval-ruhiyyə yaradar. Bu, hansı o, Bəqərə surəsinin ayələridir. O, insanlara xoş əhval-ruhiyyə yaradar. 69-cu ayə. 70-ci ayədə Allah buyurur ki, Musa, dedilər ki, ey Musa, biz hələ də başa düşmədik. Allaha denən biraz da vəsf eləsin o inəyi bizə. Ki, o nə cür inəkdir? Həzrəti Musa əleyhissalam buyurdu ki, Allah buyurur ki, o bir dənə inəkdir ki, nə əkində istifadə olunub, qoşquya, yəni qoşquya qoşulmuyor, nə də əkin suvarmaq üçün istifadə olunmuyordu. Eyibsiz bir, eyibsiz, məsəl üçün, bəzi heyvanlar var ki, eyibi var, qulağı kəsikdir, buynuzu qırıqdır, Hansı ki, elə heyvanlarda biz şəriətdə deyirlər, qurban yaxşı olar kəsməsinlər. Heç bir eybi və qüsuru olmayan bir dənə inəkdir. Dedilər ki, indi haqq bizə çatdı ey Musa. Və gəldilər o inəyi axtarmağa. Əzizlər, hər yeri gəzdilər, bütün heyvan saxlayanların hər baxdılar, gördülər ki, o vəsfə uyğun inək yoxdur. Axırda, uca bir dağın başında, dedilər, burada da bir nəfər Cavan oğlan var, onlar da heyvan saxlayırlar. Gəldilər ora. Həmin dağın yanına gələndə baxdılar ki, elə Allahın dediyi o rənginə kimi, eyibsizliyinə kimi, elə bu həmin o inəkdir. Oğlana dedilər ki, o inəyi bizə sat.
Oğlan dedi ki, şərtlə sataram, amma bunu deməmişdən qabaq deyim. Bu gənc atasına qarşı o qədər qayğıkeş idi ki, mən bunu nəyə görə deyirəm? İnsanın həyatına ən çox bərəkət gətirən, bütün sənin həyatını bərəkətlə bürüyən ata-anana elədiyin yaxşılıqdır. Gör Allah o gənci nə cür qiymətləndirir Quran-ı Kərimdə. Bir günləri o gənc alış-verişlə məşğul olur. Atası yatır, bunun o alış-veriş elədiyi yerin hasarı atasının balıncının altında olur və müştərilər gəlir mal almağa. Bu gəlir görür atası yatır, özü də çox kasıb adamdılar. Atasını durğuzmasın deyə müştəriləri geriyə çevirir, alver eləmir həmin günü. Bir qəpiyin sahibi olmur. Atası oyananda atası deyir heç kim gəlməmişdi, deyir gəlmişdi. Sən yatırdın deyə səni durğuzmadım. Atası deyir ki, bu inəyi sənə hədiyyə edirəm. Həmin inəyi atası vermişdi ona. Və atası Allaha şükür edir. Deyir, həmd olsun Allah ki, mənə belə bir salih evlat verirsən. Allah özün ona bərəkət verir. İnəyi hədiyyə edir oğluna. Həmin o inəyi idi ki, Allah bir dənə müqəddəmə qurur. Əzizlər, görün Allah qurban olduğum neyini. Həmin o qatili tapmaq üçün Allah bu vəsflərlə bəs verir ki, inəyi heç hardan tapa bilməsinlər. Və gəlirlər oğlan deyir, bir şərtlə sataram ki, inəyi kəsəcəksiniz, dərisi nə qədər pul tutarsa, qızıl tutarsa, dərisinin içi qədər qızıl versə sataram. Gəlin Musa Peyğəmbərə deyirlər ki, belə istəyir. Musa Peyğəmbər deyir ki, verin alın. Və alırlar. Alırlar, gətirirlər. Ayədə Allah Təbarək və Teala buyurur ki, təqulnə izribuhu bi bəzihə. İndi o inəyin ətindən o ölmüş insanın bədəninə vurun. Vururlar, vuran kimi həmin o dünyasını dəyişmiş insan dirilir, ayağa qalxır və deyir, ey Allahın Peyğəmbəri, ey Musa, məni bax bu əmim oğlu öldürdü. Özü də qısqanclıqdan öldürdü ki, niyə o qadın mənə ona hə vermədi, mənə hə verdi. Əzizlər, burada əsas məsələ budur ki, Allah Bəqərə surəsinin o inəyi bir dənə o gözəl evladın salih əməlinə görə Allah bir dənə bu səhnəni yaradır və gedib onun inəyini alırlar və Allah ona geniş bol bərəkətli ruzi verir. Allah bizi də ata-analarımızın xidmətində duranlardan eləsin. Əgər dünyalarını dəyişiblərsə də ata-ananın xidmətində gənə qəbrini ziyarət eləməklə, baş çəkməklə getsən, gənə Allah sənə bərəkət nəsib eləyər. Allah Təbarək və Teala günahlarımızı bağışlasın və söhbətimizi elə burada da xətm eləyirik. Ömrümüzdən bərəkətini əsirgəməsin. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu.